Ermənistan ve İran elektrik için gaz programının həcmini artıra bilər. İran-Pakistan sərhədində atışma faktı qeyd alınıb. Ermənistanın müdafiə naziri Ərəb ölkələrində istehsal olunan silah sərgisində iştirak edir. O, Dubai'da Ərəb ölkələri ilə hərbi əməkdaşlığa dair müzakirənin mümkünlüyü məsələsini gündəliyə gətirir. Amerikadakı erməni lobbisinin simaları isə Ermənistanın yenidən silahlanması prosesində qərbdəki dairələrlə danışıqlarının müsbət nəticələri haqda Avropa ve Ermənistan mediasına xəbərlər ötürür. Avropa İttifaqı üzdə sülhə can atır. Eyni zamanda Fransanın təkliflərini nəzərə alır və Amerika kəşfiyyatına mühüm xidmətlər göstərir. Nəhayət, Fransa Azərbaycanın da əsas üzvü olduğu Türk Dövlətləri Təşkilatı ölkələrində uran axtarışına çıxır. Məqsəd və hədəf əslində aydındır. Hədəf Azərbaycan və Cənubi Qafqazdır. Məqsəd bu prosesdə çəmbər daraltmaqdır. Yəni, Azərbaycana qarşı ona dost, qardaş və müttəfiq olan ölkələrdən yararlanmaqdır. 200 ildən çox tarixi kəsimdə Cənubi Qafqazda oturuşmuş siyasi iqtisadi düzənində yaranan dəyişikliyin qarşısını almaq üçün Amerika Birləşmiş Ştatları hətta prosesi tolerantlıqla bağlı məsələlərə yönəldir, yəni müsəlman dövlətlərində. Suriya, İraq, Əfqanistan, Liviyada vəziyyəti daha da gərginləşdirmək istiqamətində yeni addımlar atır. Bu məqsədləri üçün Amerika Birləşmiş Ştatları uzun illərdir iqtisadi blokadada saxladığı İrandan belə yararlanmaqdan çəkinmir. Ancaq Azərbaycan mövqeyli bu ideoloji savaşda Azərbaycan indi Qarabağdakı qələbəsi ilə daha güclüdür. Bu gücü anlayan Qərb indi prosesdə Fransanı və Avro İttifaqı önə verir. Amerikanın regiondakı əsas siyasi oyuncağı Ermənistan olsa da, o prosesə Gürcüstanı da çəkməyə çalışır. Bu yüzden Amerikanın Gürcüstan üzərindən Fransanın Ermənistana silah daşıması haqda yaratdığı qalmaqala xüsusi həssaslıqla yanaşmaq tələb olunur. Cənubi Qafqazda Azərbaycana və Gürcüstana qarşı qurulan silah daşınması oyununun üstü əslində zamanından bir qədər tez açıldı və dünyanın müharibə dörtlüyü yenə də geri çəkilmək məcburiyyətində qaldı. Ancaq bu yeni həmlələrin olmayacağı anlamına gəlməz. Çünki dünyada ən təhlükəli münaqişə ocaqlarında savaşan və hər zaman gizlində döyüşçü aşkarda sülh göyərçini olan Amerika Birləşmiş Ştatları həm də dünyanın ən böyük silah istehsalçısıdır, deməli həm də müharibə tərəfdarıdır. Bu məsələlər artıq erməni cəmiyyətində də ciddi narahatlıqlar yaradıb. Erməni hərbi ekspert Ayk Haqapetyan yaranmış vəziyyətlə bağlı fikirlərini açıqlayır və deyir ki, Paşinyan hakimiyyəti Amerika Birləşmiş Ştatları və Qərbi artıq Ermənistana gətirib. Üstəlik bunu edərkən Rusiya və İrandan icazə almağa ehtiyac duymayıb. Buna qədərsə Avropa Birliyinin dırnaqarası müşahidə missiyasını ölkəyə çağırıb. Ancaq bu müşahidəçilər atəşkəs rejiminə nəzarət etməkdən fərqli vəzifələr icra edirlər. Onların hamısı peşəkar kəşfiyyatçıdır. Qərbi maraqlarına uyğun kəşfiyyat məlumatları əldə edib ötürücü rolu oynayırlar. Müşahidə missiyasının rəhbəri Almanya xarici kəşfiyyatının keçmiş zabiti, onun müavini isə Fransa xarici kəşfiyyatının zabitidir. Mənzərə tamamilə aydındır. Odur ki, Azərbaycan yaxşı anlayır. Ən yaxın və yaxşı müttəfiqlərindən olan Gürcüstanla bağlı qeyd olunan dörtlüyün qara piyarının reallaşmasına yol vermək olmaz. Çünki indi dünya idarəçiliyində insan faktoru önə çəkilir. Bu prosesdə Azərbaycan və Türk Dövlətləri Təşkilatı əsas sülh misyonerlərindəndir. İndi Fransanın özündə belə çox mühüm vətəndaş cəmiyyəti təşkilatları, habelə mediası terrorsuz, müharibəsiz dünya arzusunu dilə gətirir. Fransanın Ermənistana silah yollaması barədə xəbərləri öz səhifələrində həyəcan siqnalı olaraq dərc edirlər. Bu prosesin qarşısını isə nə Amerika, nə Avro İttifaq, nə də onların Cənubi Qafqazdakı siyasi maşası Ermənistan almaq iqtidarındadır. Jalim Təlimova, AzTV xəbər.